içi hər gün akşam saat 5-dən 7-yə qədər Azadlıq Radiosunun efirində. İşdən sonra dinləmək məsləhətdir. Hər həftənin şənbə günləri Qafqazlılar yalnız bu məkanda Azadlıq Radiosunda toplaşır. Azərbaycanlılar. Vaxtacan nə televizorda görmüşəm, nə radioda işləyirəm ki, bir dənə məmuru korrupsiya görə tutdular, ya nə edirlər. Korrupsiya adlı bir iş var. Gürcülər. Когда мы говорим о демократии, должны определиться, вот какое определение мы имеем в виду, что такое демократия. Ve ermeniler. Если в Азербайджане есть такое требование, что они должны вернуться, то такое требование у нас нет. Намного лучше, в принципе, до Армении, чтобы наши студенты, обучившиеся в лучших университетах, потом остались, в принципе, там и имели всегда связь с Арменией. Azadlıq Radiosunun efirində Qafqaz Qovşağı deyilişindən Qafqazlıların səsi gəlir. Bütün bunları yalnız Qafqaz Qovşağını dinləməklə bilərsiniz. Təkrarı bazar ertəsi günü. İşdən sonra Azadlıq Radiosu. Salam əziz dinləyicilər, efirdə işdən sonra proqramı sizinlə mən Xədicə İsmayılovayam. Bugün biz hökumətin Rəsulzadə hekayəsini müzakirə edəcəyik. Azərbaycan Prezidenti Məmməd Əmin Rəsulzadənin 130 illiyinin qeyd olunması ilə bağlı sərəncam imzalayıb. Bu sərəncama münasibətini jurnalist Elmir Aslanbəyli, tarixçi alimlər Nəsiman Yaqublu və Musa Qasımlı bildirəcəklər. Saat 6 xəbərlərindən sonra İranla Qərb barışırsa, bu nə deməkdir? Bölgə üçün, dünya üçün, Azərbaycan üçün. Politoloq Fərhad Mehdiyev və iqtisadçı Samir Əliyevlə söhbət gözləyir sizi. Siz də söhbətin iştirakçısı ola bilərsiniz. 050-744-10-17 SMS xəttimiz efir@azadlıqradiosu.az e-mail ünvanımızdır. 436-77-42 prodüserlə əlaqə telefonudur. Zəng edin, ismarcınızı bizə çatdırsınlar ya da sizi canlı yayıma qoşsunlar ki, öz sözünüzü özünüz deyəsiniz. Azadlıq Radiosunun efirində bir neçə saniyə sonra söhbətə başlayırıq. Bizimlə qalın. Azadlıq Radiosunu Türksatda dinləyin. Orbitdə yerin. 42 dərəcə şərq. Polarizasiya. Horizontal. Tezlik. 11862 GHz. Sürət. 27.500. Kanalın adı. Radio bölümündə Azadlıq VOA Azeri. Azadlıq Radiosunu Türksatda dinləyirsiniz. İşdən sonra Azadlıq Radiosu. Azadlıq Radiosu efirdədir və biz hökumətin Məmməd Əmin Rəsulzadə ilə bağlı yeni hekayəsini müzakirə edirik. Studiyada qonağımız Elnur Aslanbəylidir. Hər vaxtınız xeyir, Elnur bəy. Hər vaxtınız xeyir, Fərhad xanım. Elnur bəy, prezidentin məlum sərəncamından xəbərdarsınız yəqin. İlham Əliyev Məmməd Əmin Rəsulzadənin 130 illiyinin keçirilməsi ilə bağlı sərəncam imzalayıb. Hansı hisslər keçirdiniz? Valla, mən bu his... tanış bir sərəncam oldu, ona görə belə xüsusi bir his getirmədim. Çünki 120 illiklə də bağlı bilirsiniz, sərəncam vardı. Rəsulzadənin 120 illiklinin qeyd olunmasından da bağlı rəsmi sərəncam vardı. Ondan sonra da Rəsulzadənin Azərbaycanda bir neçə rayonda heykəl qalmışdı. O heykəlləri götürdülər. Sonra Kukla Teatrından üzbəyüz onun Rəsulzadənin heykəli qoyulmalı idi. Bir daş parçası da qoymuşlar ora, üzərində də Rəsulzadəyə heykəl qoyulacağına dair. Sonra o heykəli qoymadılar və əvəzində onun yerində musiqili fontan quraşdırdılar. Mən 130 illiklə bağlı sərəncamda da böyük gözləntilər içərisindəyəm. Məsələn, Novxandakı heykəlin götürülməsini gözləyirəm. Amma ümumi əgər bu məsələ Azərbaycanda müzakirə olunursa, mən hətta fikir verdim sərəncamdan sonra hökumət saytlarında belə maraqlı başlıqlar vardı. Məsələn, millət vəkilləri Rəsulzadə ilə bağlı sərəncamı yüksək qiymətləndirdilər. Gənclərdən Rəsulzadə ilə bağlı sərəncama yüksək qiymət və yaxud nə bilim siyasi partiyalardan yüksək qiymət verilməsi. Yəni bu bir sərəncamın bu şəkildə bunun üzərində bir təqdir kampaniyası, bir təşəkkür
minnettarlık kampanyası aparılması aslında özü gösterir ki indiyə qədər Rəsulzadəyə qarşı Xalq Cümhuriyyətinə qarşı bir qısqanc münasibətində olmasının yəni dəqiqdir. Yəni bunun üzərindən mübahisə eləməyə dəyməz ki belə bir münasibət var idi. Əks halda bir sərəncamın bu qədər bir təbliğat kampaniyasına, bir təqdir kampaniyasına İlham Əliyevə xüsusi minnətdarlıq kampaniyasına çevirməyə ehtiyac olmazdı. Amma məsələ burasındadır ki Rəsulzadənin 130 illiyi qeyd oluna da bilər, olunmaya da bilər. Rəsulzadənin 120 illiyi də qeyd oluna bilər, olmaya bilər. Rəsulzadənin adı 10 illiklər boyu ümumiyyətlə heç bir halda çəkilməyib və ancaq negatif kontekstdə çəkilir. Negatif kontekst, məsələn, heç bir yubiley keçirilməyib, heç bir Rəsulzadə ilə bağlı xüsusi olaraq biz hansısa bir xoş bir işin şahidi olmamışıq. Amma bu Rəsulzadə və onun irsinə münasibəti dəyişməyib. Yəni, zaman gəldi, Rəsulzadə və onun silahdaşlarının qurduqları Xalq Cümhuriyyətinin dəyərləri yenidən Azərbaycanda öz təntənəsini tapdı. Azərbaycan yenidən azadlığına qovuşdu, müstəqilliyə qovuşdu. O tamamilə başqa məsələdir ki, biz sonra bunu da Xalq Cümhuriyyəti kimi 2 ildən, 1 ildən artıq qoruya bilmədik. Yəni Rəsulzadə haqqında sərəncam vermək də olar, verməmək də olar. Yəni 120 illiyini qeyd eləmək də olar, 130 illiyini qeyd eləmək də olar, etməmək də olar. Məsələ bunda deyil. Məsələ ondadır ki, Azərbaycanda bu gün Rəsulzadənin və Xalq Cümhuriyyətinin müdafiə etdiyi, bərqərar etmək istədiyi dəyərlər hansı vəziyyətdədir? Yəni, əgər bugün Azərbaycanda cümhuriyyətçilik dəyərləri ləğv edilirsə, bugün Azərbaycanda respublikaçılıq monarxiya ilə əvəz olunursa, tartışılması, müzakirə olunmalı olan məsələ budur. Rəsulzadəni 130 illiklə bağlı sərəncam verib, Rəsulzadəyə böyük bir təntənəli tədbirlə keçirmək olar. Amma əgər bu Rəsulzadənin və Xalq Cümhuriyyətinin müdafiə etdiyi dəyərləri məhv edərək o dəyərlərin xarabalıqları üzərində Rəsulzadəyə 130 illiklə bağlı təntənə qurulacaqsa bu nə səmimi ola bilər, nə də belə deyək, Rəsulzadəyə hər hansı formada bir üstünlük, yeni bir nəsə qazandıra bilər. Yəni, Rəsulzadənin dəyərlərini, Rəsulzadənin müdafiə elədiyi, cümhuriyyətinin müdafiə elədiyi dəyərlərinin üstündən xətt çəkib, onun üzərində Rəsulzadəni hər hansı formada yubiley keçirməyin, mən heç bir mənasını görmürəm. Xatırladıram, 057-744-1017 SMS xəttimiz, efir ət işarəsi azadlıqradiosu.az e-mail ünvanımızdır, 436-77-42 prodüserlə əlaqə telefonudur. Mövzumuz hükümətin yeni Rəsulzadə hekayəsidir və tarixçi alim Musa Qasımlı telefon xəttindədir. Hər vaxtınız xeyir, Musa bəy. Musa bəy, sizin fikrinizcə Rəsulzadənin yubileyinin 130 illiyinin keçirilməsi sərəncamının sizcə ardınca gələn addımlar hansılar olmalıdır və belə digər qonağımız yazar Elfinur Rəstan bəylə bu sərəncamın səmimiyyətini şübhə altına alır. Siz nə düşünürsünüz? Thank you.
Aha. Ama yine de mən dinləyicilər də əslində dinləyicilərdən də belə rəylər var. Şahkərəb imzalı dinləyici yazır ki, mən bu hakimiyyətin səmimiyyətinə inanmıram. Belə bir fikir bildirən var və əslində Elmir Aslanbəyli 2000 üzr istəyirəm. Rəsulzadənin 120 illik yubileyinin qeyd olunması ilə bağlı sərəncamı yada salır və həmin sərəncamın verilməsindən sonra da Rəsulzadənin heykəlinin qoyulmaması və s. kimi addımları yada salır və bununla da hökumətin addımlarının səmimiyyətinə şübhə. Mən təkcə onu heykəllərdə bir tərəfə qoyuram. Məsələn, İlham Əliyev özünün təxminən bir il öncəki çıxışlarının birində ona qədər də 2-3 dəfə xalq cümhuriyyəti haqqında çox kəskin ifadələr işlətmişdi. Məsələn, birində açıq şəkildə İravanın verilməsinə görə bu cinayət idi demişdi. Yəni əgər hakimiyyətin özünün xalq cümhuriyyətinə qarşı münasibətinin özü aydın deyilsə, yəni xalq cümhuriyyəti bir tərəfdən Azərbaycan torpaqlarının bir hissəsinin Ermənistana verilməsində ittiham olunursa, digər tərəfdən bu cür addımlar atılırsa və məhz indiki məqamda heykəllər götürüldü. Bilirsiniz, Ağcabədidə getdilər, torpağın altından köhnə hərəkatçılar izinə düşdülər, torpağın altından bir zibillikdən Rəsulzadənin büstü tapıldı. Son bir iki rayonda qalmışdı, o heykəllər də oradan götürüldü. Yəni, bütün bunlara baxanda, yəni münasibəti mən aydın şəkildə görə bilmirəm. Yəni, əgər xalq cümhuriyyəti, Rəsulzadə hakimiyyəti tam olunursa ki, Azərbaycan torpaqlarının Ermənistana verilməsində xalq cümhuriyyətinin rolu var. Digər tərəfdən də xalq cümhuriyyəti haqqında bu şəkildə ifadələr eşidiləndə, yəni bir qədər bu aydınlaşdırılmalıdır. Bu birinci demək istədiyim məqam, ikinci demək istədiyim məqam isə ondan ibarətdir ki, Rəsulzadənin məsələn Milli Şuraya abidə qoyuldu, İstiqlal abidəsi. Musa müəllim də onu çox yaxşı bilir. Eyni şəkildə əvvəl onu deyim, Musa müəllim İlham Əliyevin sərəncamını təhlil elədi, cümlə bə cümlə təhlil elədi. Mən eyni təhlili ondan Rəsulzadə haqqında, xalq cümhuriyyəti haqqında ifadə verilərkən gözləyirdim. Yəni təhlillər səsində. Mən hətta qəzetdə açıq şəkildə Musa müəllimə çağırış da yazmışdım. Bilmirəm, oxumuşdu, oxumamışdı. Yəni cümhuriyyətin araşdırıcısı kimi illərlə cümhuriyyət araşdırıcısı kitablar, bir neçə cümhuriyyətlə bağlı kitabların müəllifi də Musa müəllimdir. O vaxtlarda buna münasibət bildirməyə çağırmışdı. Musa müəllim onda münasibət bildirmədi dövlət rəhbərinin o dediklərinə. Amma bu gün sərəncamı cümlə digər tərəfdən, məsələn İstiqlal abidəsi qoyulanda İstiqlal abidəsində bilirsiniz, Rəsulzadənin adı yoxdur. Və bu onunla izah olundu ki, Milli Şura o vaxtlar Milli Şura üzvləri ki, müstəqilliyə İstiqlal bəyənilməsinin lehinə səs verən Milli Şura üzvləri olub, Rəsulzadə də o vaxtlar o iclasda iştirak eləməyib. Amma çox aydın məsələdir ki, buna hətta orta məktəb uşağı da bilir ki, Rəsulzadənin Milli Şuranın həmin iclasında iştirak etməməsinin səbəbi nə ilə bağlıdır? Yəni, Məhəmmədəmir Rəsulzadə çox ciddi və birbaşa xalq cümhuriyyətinin taliyi ilə bağlı məsələyə görə o iclasında iştirak edə bilməmişdi. Yəni, buna görə ən azı sayğı duyub, bu arada oraya yazmaq olardı. Amma onda da nədənsə bizdə heç bir tarixçi buna bir müdaxilə eləmək, o haqqı yerinə qaytarmaq. Amma gəlin müəyyənləşdirək. Əslində, üzr istəyirəm, Musa bəy, indi imkanınız olacaq bu məsələlərə cavab verəsiniz. Altay Göyüşov da telefon xəttində, üzr istəyirəm, Nəsiman Yaqublu telefon xəttindədir. Və Nəsiman Yaqublu da, Rəsulzadə... Musa bəy, bəlkə Nəsiman bəy də fikrini desin, sonra birdən ikisinə birdən cavab verməli olasınız. Nəsiman bəy, bəlkə bu dilemma mı deyək, bu mübahisə mi çözümünü tapdı tarix, Azərbaycan tarixi elmində hansısa şəkildə bu mübahisələr aradan qalxdı mı, yoxsa hələ də durur bu mübahisələr? Rəsulzadənin Azərbaycan tarixində xeyirli və yaxud ziyanlı adam olması ilə bağlı yarı siyasi, yarı deyək ki, elmi bəyanatlar var idi, o cümlədən Yeni Azərbaycan Partiyasının rəhbər şəxsləri tərəfindən.
Onların arasında tarixçi Yaqub Mahmudlu da var idi, prezidentin özü də var idi və indi bu sərəncam gəlir bunun ardınca. Necə oldu? Bəlkə tarixşünaslıq bu məsələni çözdü artıq. Sizdə var mı cavab bu suala, Nəsiman bəy? Vallahi ben bir şey demek istedim ki, evvel hamınızı salam veriyorum. Her vaxtınız xeyir. İkinci qeyd etmek istedim ki, yani kimin necə yanaşmasından asılı olmayaraq, hansı mövqeyi ortalığa koymasından asılı olmayaraq, Əhməd Əmir Əsrzadə tarixi bir şəxsiyyətdir. Azərbaycan dövlətinin qurucusudur və müasir Azərbaycan dövlətinin də banisidir. Ona görə ki, Azərbaycan Respublikasının konstitusiyasında da yazılıb ki, bugünkü Azərbaycan dövləti 1918-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cumhuriyyətinin siyasi, hüquqi və mənəvi varisidir. Yəni, bizim bugünkü dövlətimiz əsl kökünü 18-20-ci illərdəki cumhuriyyətdən götürür. O cumhuriyyətin də qurucusu, yaradısı Məhəmməd Əmir Rəsulzadədir. Yəni, Rəsulzadəyə olan münasibət necəliyindən asılı olmayaraq, bu bir faktdır ki, Rəsulzadə bu dövlətin qurucusudur. Ola bilər, zaman keçir, dövr keçir, müxtəlif necə deyirlər, hökumətlər, hakimiyyətlər bir hakimiyyətə gəlir, amma Rəsulzadəyə müxtəlif münasibətlər olur, amma Rəsulzadə bir mövqe var ki, o mövqədə əbədi qalır, ona heç kim toxuna bilmir. Yəni, bu ölkədə prezident olmaq mümkündür, kimlərsə də yenə də prezident olacaq gələcəkdə, baş nazir də olmaq mümkündür, yenə də gələcəkdə kimlərsə baş nazir olacaq, nazir də olmaq mümkündür. Amma bir mövqə var ki, o mövqədə Rəsulzadədən başqa qeyri bir kəsin olması qeyri mümkündür. Məsələn, həmin mövqə budur. Həmin mövqəni özü də mən yox, Azərbaycanın böyük mütəfəkkiri Mirzə Bala Məmməzadə müəyyənləşdirib. Yazıb ki, Məhəmməd Əmir Rəsulzadə Azərbaycan Milli Qurtuluş Hərəkatının ideoloqudur. Yəni, bu ən yüksək bir mövqədir ki, bu Rəsulzadəyə qismət olub. Necə ki, Türkiyədə Atatürkə qismət oldu. Necə ki, Hindistanda Mahatma Gandhi qismət oldu. Yəni, demək istəyirəm ki, ona görə də mən Rəsulzadə isminin bir 25 ilə yaxındır araşdırıcısı kimi, onun adı ilə bağlı olan Azərbaycanda yeganə qurumun, Azərbaycan Məhəmməd Əmir Rəsulzadə Mərkəzinin sədri kimi, tam şəkildə Rəsulzadə haqqında bugünə qədər çoxlu sayda kitabların, məqalələrin müəllifi kimi, bu yaxınlarda nəşr edilmiş Məhəmməd Əmir Rəsulzadə Enstitopediyasının müəllifi kimi, yəni Rəsulzadəni kifayət qədər bilən tədqiqatçı kimi demək istəyirəm ki, mən bu mənada rahatam ki, kimin necə mövqə qoymağından asılı olmayaraq, sərgiləməyindən asılı olmayaraq, Rəsulzadə bir şəxsiyyət kimi mövcuddur və bizim Azərbaycan dövlətinin də yaradıcısıdır, banisidir. Amma var idi bu söhbətlər, siz yəni, yəqin ki, tanışsınız keçən illərdəki bəyanatlarla. Yəni, tanışsınız deyəndə xanım, elə o sözlərin, o mövqələrin qoyanlarda bir mən olmuşam, təkcə mən tanış olmamışam. Yox, yəni Rəsulzadənin... Müdafiə etmişsiniz. Əlbəttə ki, müdafiə etmişəm ki, bu məsələlərlə bağlı dəfələrlə mənim yazılarımda çıxıb, çıxışlarımda olub. Məqalələrim var, istənilən vaxtı istənilən adamı göstərə bilərəm. Yəni, təkcə tanış olmamışam. Yəni, sizin fikrinizcə, yəni bu mövqe ki səslənirdi, özür istəyirəm. Hanım, həm də deyirəm ki, mən mövqe qoymuşam ortalığa. Bir var ki, tanış olasan, elə-belə fikir söylə, bir var mövqe qoyasan, elmi məqalə kimi, ya istənilən bir publistik məqalə kimi və s. Neysə, keçiləm digər məsələ, sərəncamla bağlı məsələ. Mən bu sərəncamı təqdir edirəm. Və düşünürəm ki, bu sərəncamın verilməsi bu Rəsulzadənin bir haqqıdır ki, verilib. Çünki bu müstəqil dövlətin əsasları Rəsulzadənin qoyub getdiyi ideyalar tərəfindən formalaşıb. İstər üç rəngli bayrağımız olsun, dövlət rəmzlərini nəzərdə tuturam, istər nə bilim, digər rəmzlərimiz olsun və s. və s. Amma mən düşünürəm ki, bu sərəncam quru kağızdan ibarət olmasın. Bu sərəncam quru söz yığınından ibarət olmasın. Yəni, belə şübhəniz var ki, belə olacaq? Üzr istəyirəm də, mən heç nə deməmişim, xanım, mən hələ fikrimi söyləyirəm. Buyurun. Bu sərəncam quru söz yığınından ibarət olmasın. Bu sərəncamdan çıxış edərək, 2014-cü ildə, yanvar ayının 31-də, hansısa bir saraya, hansısa bir zala yığışıb, əl çalıb, bir-iki dənə də musiqiyə, mahniyə qulaq asıb, dağılışıb getməyəsin, gedilməsin. Rəsulzadənin həqiqi mənada haqqı verilsin bu sərəncamın içərisindən çıxış edərək, bu sərəncamın məzmundan çıxış edərək. Yəni nədir? Mən bundan bağlı təkliflərimi də hazırlamışam, yəqin ki, ya sabah ya da birisi gün mətbuatda çap olunacaq. Mən elə o təkliflərindən çıxış edib bir neçə məqamı qeyd etmək istəyirəm. Yəni birinci növbədə Rəsulzadəyə qarşı olan ögöy və soyuq münasibət dəyişilsin.
Yani ne bileyim büstü götürülür, büstü dağıdırır, heykeli sındırılır, ne bileyim ne olur ne olur, aleyhine gayri objektif ittihamlı fikirler yazılır, seslendirilir vesaire vesaire. Bu birinci mesele. İkinci mesele, Bakı şehrinde Rəsulzadəyə bir heykel koyulsun. Bakının özü mərkəzində ən gözəl yerlərindən birində. Üçüncüsü, Rəsulzadənin Bakıda yaşadığı ev var. Bu mərkəzin Vermağın yanında yerləşir. Əzbəy küçəsi, o həmin yerdə Rəsulzadənin ev muzeyi yaradılsın. Və Rəsulzadənin kitabları, əsərləri dövlət tərəfindən vəsait ayrılmaqla çap edilsin. Və mən bir faktı demək istəyirəm ki, biz bugün, mən özümə aid edirəm bunu. Rəsulzadənin bu qədər əsərlərini yazmışam, çap etdirmişəm. Hələ mən heç bir dövlətdən vəsait görməmişəm. Kitabı yazırıq Rəsulzadə haqqında. Başlayırıq kimlərdənsə xahiş etməyə ki, xahiş edirik Rəsulzadənin bu kitabına kömək edin. Çoxu da qorxur, heç yaxın da gəlmir. Ki birdən kömək edərik, sonra bizə problem çıxar. Yəni bunlar aradan götürülsün. Çünki digər bir məsələ ondan ibarətdir ki, biz Rəsulzadənin adı ilə Azərbaycanda yeganə bir qurum olan Məhəmməd Əmir Rəsulzadə mərkəzini yaratmışam. 15 ilə yaxındır ki bu mərkəz var, mövcuddur və bir neçə də kitablar çap edib. İndi fikir verin. Hələ bu mərkəzi mən Ədliyyə Nazirliyində qeydiyyat aldıra bilmirəm. Bu mərkəz qeydiyyat alınsın. Normal bir fəaliyyət göstərək. Necə ki Atatürk mərkəzinə normal münasibət var Azərbaycanda. Necə ki Heydər Əliyev mərkəzinə normal münasibət var. Məhəmməd Əmir Rəsulzadə mərkəzi də o cür olmalıdır. O cür yanaşmalıdır bu mərkəzə. Və bu mərkəz normal şəkildə Azərbaycanda fəaliyyət göstərməlidir. Mən hələ digər məqamları söyləmək istəmirəm. Polşada, Almaniyada, Türkiyədə, İngiltərədə, digər ölkələrdə Rəsulzadə ilə bağlı çox ciddi sənədlər var. Məktublar var, yazılar var. Bunları toplayıb Azərbaycana gətirmək lazımdır. Yaxşı, bunları nə vaxt biz toplayıb gətirəcəyik? O sənədlərin çoxu sıradan çıxır, məhv olur, itirilir, batırılır. Rəsulzadənin ömrünün fəaliyyətinin böyük bir hissəsi 1920-ci ildən hesablasaq 1955-ə qədər 35 ili mühacirətdə keçib. Bəs 35 illik sərvəti biz nə vaxt Azərbaycanı yığıb gətirəcəyik və Azərbaycan xalqının həqiqi mənada bir ideoloji sərvətinə çevirəcəyik, tarixi sərvətinə çevirəcəyik? Yəni demək istəyirəm ki, mən Rəsulzadənin enstitopediyasını çap etmişəm, orada onun bibliografiyasını vermişəm. Özü də ilk dəfə olaraq illüstrasiyalı bibliografiyasını mən vermişəm o kitabda. Mən hesablamışam ki, 1249 əsəri var Rəsulzadənin. 1249, indi bu 1249 əsəri bəs yaxşı biz nə vaxt yığıb tapıb çap edib bugünkü nəslə çatdıracaq? Yəni demək istəyirəm, görürsünüz nə qədər problemlər çıxır ortalığa. O qədər problemlər çıxır ortalığa ki, bunların hamısı, mən düşünürəm ki, dövlət tərəfindən bir mərkəzdə, bir institutda, bir qurumda hamısı formalaşmalıdır, hamısı planlaşdırılmalıdır və dövlət tərəfindən vəsaitlə, dövlətin qayğısı ilə, necə ki dediyim kimi, digər qurumlara qayğı göstərilir. Hələ mən adını çəkmədiyim bir çox qurumlarda var ki, necə olur ki, dövlətdən büdcələşir, Məhəmməd Əmir Rəsulzadə mərkəzini heç qeydiyyata da almırlar Ədliyyə Nazirliyində. Yəni bunlar faktdır. Yəni demək istəyirəm ki, əgər bunlar edilməsə, bu işlər görülməsə, bu problemlər çözülməsə, xanım, o 130 illik yubileyin sərəncamı 110 illik sərəncamında yubileyin sərəncamına dönəcək, yaxud da ki 120 illik o vaxtki sərəncama dönüb qalacaq quru kağızda. Amma mən bu ümidliyəm ki, cənab İlham Əliyevin bu sərəncamı o biri sərəncamların vəziyyətinə düşməyəcək. Və bu həqiqətən öz məzmununda Rəsulzadəyə münasibəti, adyektiv münasibəti, sevgi dolu münasibəti, dövlətin yaradıcısına olan münasibəti özündə əks etdirəcək. Mən hər halda buna inanıram. Aydın da. Musa bəy, buyurun, sizin fikrinizi eşidək. Mən qəbul etmirəm, çünki gözləyirəm tarazlığı, əksinə yəni hesab edirəm ki biraz da sizin xeyrinizə gözləyirik. Buyurun. Yox, yox, yalnız bir arada gözləsə çox gözəl olur. Buyurun. Və
Musa müəllim, niyə məhz elə yazıblar? Niyə məhz elə yazıblar? Yəni, onun maksimum mən tutuyorum, ama icazə verin deyim. Həmin dövrdə Məhəmməd Əmir Rəsulzadə, Məhəmməd Həsən Hacınski'nin birlikdə Bakın danışıqlarında iştirak danışıqlar idi. Həmin danışıqların nəticəsində məhz Osmanlı ordusu Azərbaycana dəvət edildi. Düzdür, buna qədər hissələr Azərbaycanda var idi. Biz nələri etməliyik? Mən Rəsulzadə irsini siyasiləşdirməyin və tarixi bugünə gətirməyin əleyhiniyəm. Biz tarixi olduğu kimi öyrənməliyik, mənbələrin əsasında o dövrə getməliyik. Məhəmməd Əmin Rəsulzadə bütün partiyanın, qurumun fövqündə duran ictimai siyasi xadimdir. İki məsələni qeyd eləmək istəyirəm. Fikrimcə bu çox vacibdir. Onun biri nədir? Başeriklər Azərbaycanı işğal ediyəndən sonra mühacirət etməyə məcbur olan Cumhuriyyət xadimlərinin bir qismi Məhəmməd Əmin Rəsulzadəyə dedilər ki, gəlin biz mühacirət hökuməti quraq. Rəsulzadə onlara dedi ki, hökumət hökm etməlidir, biz xalqın üzərində hökm etməlidir. Bizim hökm edəcəyimiz xalq burada deyil. Baxmayaraq ki, Azərbaycanın müstəqilliyinə başeriklər son qoyublar, amma bir Azərbaycan SSR var. Biz burada hökuməti qursaq, orada başeviklər Azərbaycan xalqına əziyyət verərlər. Bu Məhəmməd Əmin Rəsulzadənin siyasi təşkilat çərçivəsinin sövqündə durduğunu göstərir və hesab eləyirdi ki, Azərbaycan xalqı da Azərbaycan dövlətinin maraqları hər şeydən üstündür və indiki gün baxımından nədə əhəmiyyətlidir? Azərbaycana aid olan məsələlər Azərbaycanda həll olunmalıdır. İkinci bir nümunəni mən gətirmək istəyirəm. Mən 2006-cı ildə çıxan İstanbulda nəşr olunan kitabımda bunları yazmışam. İkinci Dünya Müharibəsi dövründə Məhəmməd Əmin Rəsulzadə Alman faşistləri ilə əməkdaşlıq etmədi. Onun tələblərindən biri buydu. Siz Azərbaycanın müstəqilliyini tanıyın. Azərbaycan ordusu yaradılsın və Azərbaycana yalnız Azərbaycan ordusu girsin, Alman faşistlərinin ayağı Azərbaycana dəyməsin və hətta
Mən özür istəyirəm Musa bəy. Əslində biz yəni təəssüf ki biz bu 55 dəqiqənin içində yəni tarixi araşdıra bilmədik və yerinə gətirə bilmədik. Amma söhbət ondan gedir ki, təqribən 1 il bundan əvvəl, 2 il bundan əvvəl mübahisə var idi və siz də yəqin xatırlayırsınız bunu. Sizin də şahidi olduğunuz mübahisə idi və bu mübahisədə tərəflərdən biri Yaqub Mahmudov idi, tarixçi alim, İlham Əliyev idi, ölkə prezidenti və onlar deyirdilər ki, Rəsulzadənin rolu ölkə tarixində ziyanlı olub. O, Azərbaycan torpaqlarının Ermənistana verilməsində rol oynayıb. Və indi bu sərəncam var. Və bu nədir? Mövqe mi dəyişilib, yoxsa? Yox, mən icazə verin, mən söyləyim. Buyurun. Yəni, Rəsulzadə Azərbaycan məsələlərinin Azərbaycanda həllini istəyirdi. Mövqe dəyişkənliyinin necədir? Mövqe dəyişkənliyi Azərbaycanda əvvəldən Cumhuriyyət xadimlərinə böyük hörmət və ehtiram var. Biz ədalət naminə deməliyik ki, 1998-ci il sərəncamından sonra Cumhuriyyət dövrünün sistemli araşdırılmasına başlandı. O ki, qaldı tarixi mənbəni bilmədən bir tarixçinin danışması məncə yol verilməzdir. Amma İrəvanın verilməsi ilə bağlı mən bayaq da söylədim, çox diqqətlə fikir verin. Siz Rəsulzadənin yazdıqlarına diqqət yetirsəz, görərsiniz ki, o deyir ki, bizim üçün əsas məsələ Bakıdır, biz İrəvanı güzəşdə edə bilərik. Osmanlının təsiri var idi, xarici ölkələrin təsiri var idi, orada ya stenoqrama baxın, Boyskinin çıxışlarına, nitkinə baxın görün nələr deyilir. Yəni bu tarixi gerçəkliyi burada mən bunu çox da açıb qabartmaq istəməzdim. Burada müəyyən məsələlər var və həqiqətən də əgər Cumhuriyyət xadimləri İrəvanı güzəşdə getməsəydilər mübahisəli olsaydı, bəlkə də Daşnak Ermənistanı, Naxçıvana, Qarabağa iddialarını o qədər də genişləndirə bilməzdi. İrəvan mübahisəli olaraq qalardı. Amma tarix artıq tarixdir. O ki, qaldı Cumhuriyyət dövrü ilə bağlı siz cənab prezidentimiz İlham Əliyevin mətbuat şurası üzvləri ilə görüşündə siz diqqət yetirdiniz də, o çox gözəl bir fikir dedi. Dedi, bizim əsl bayramımız 28 maydır. Bilirsiniz, bu 28, əsl bayramımız 28 maydır. Bundan gözəl mənim fikrimcə heç bir qiymət ola bilməz və Məhəmməd Əmir Rəsulzadəyə böyük qiymət verdi. Biz ümumiyyətlə tarixi şəxsiyyətlərimizi siyasi mübahisələr predmetinə çevirməməliyik. Azərbaycanda mətbuat azaddır. Kim nə istəyir yazır, bir də görsək də mənim haqqımda da yazırlar. Mən oxuyuram, bəyənmədiyim yerlər olsa belə həmin şəxsin düşüncələrinə hörmət eləyirəm. Çünki o qələm sahibi deyil. Yəni, yəqin ki Məhəmməd Əmir Rəsulzadə də indiki məmurlardan fərqli olaraq İlham Əliyev və Yaqub Mahmudovu məhkəməyə verməzdi onun haqqında dediklərinə görə. Yox, amma ki birinci budur mənim sizdən nə xahişimdir. Diqqətlə çox xahiş elədim. Bilmirəm sizin təsiriniz nədir, necədir. Birinci dövlət başçısı haqqında istəyir hansı ölkəyə? Baxın Amerikaya. Amerikada necə müraciət edirlər dövlət başçısına? Türkiyəyə baxın. Rusiyaya baxın və bizdə də mən istərdim ki, dövlət başçımıza kim olmasından asılı olmayaraq həmişə müəyyən qaydalar çərçivəsində. Siz Musa bəy istədiyiniz qaydalara riayət edə bilərsiniz. Mən yalnız peşəmdən irəli gələn qaydalara riayət edəcəyəm. Təşəkkür edirəm. Biz kontekstə çıxaq. Amma Nur bəy, mən sizə Musa müəllim, sizin diqqətinizə bu gün baş verən bir fakta çatdıracağam. Bu gün baş verir. Musa müəllim səhərdən elə danışdı ki, məlum oldu ki, bir təşkilat çərçivəsinə salmayaq siyasi filan. Məlum belə başa düşüldü ki, indiyə qədər Rəsulzadəni kimsə götürüb öz belə sahəsinə salıbmış, oradan kənara heç kimə qoyub. Yəni Musa müəllim indiyə qədər olanların hamısını o tərəfi çıxartdı aydana. Yəni indiyə qədər Rəsulzadənin ünvanına atılan bütün daşları qoydu bir tərəfə, kiminsə Rəsulzadəni insara almağından danışdı. Bugün bir fakt baş verdi. Müğənni Səxavət Məmmədovun qardaşı adını bayaqdan Firuz Səxavət müsahibə verib saytların birinə və sayt müsahibə gedişi zamanında şəkillər çəkilib. Şəkillərindən birində onun arxasında konservatoriyada verib, otağında verib müsahibəni. Şəkillərdən birində onun arxasında Rəsulzadənin şəklinin olduğu görünür.
fotoşəklinin olduğu görünür. Və sayt yazıb, şəkillər sayta yerləşdirildikdən sonra, Axaraz saytı, şəkillər sayta yerləşdiriləndən bir müddət sonra, Firuz Səxavət zəng edib, xahiş edib ki, arxasında Məmməd Əmin Rəsulzadənin portretinin göründüyü şəkli saytdan çıxarsınlar. Və bunun səbəbini onun bunun ona irad tutulmasına izah edib. Yəni kim irad tutub? Yəni deyiblər ki, buna görə yəni ehtiyac yoxdur, sən niyə belələmsən bu şəkildə, yəni şəkilin arxasında yəni, belə çıxır ki, yəni iş yoldaşları ya kimsə, yəni məsələn deyir, yəni başın üstündə kimin şəkli olmalıydı? Yəni bilirsən sən, yəni yəqin buna belə deyiblər. Adamın başın üstündə kimin şəkli olar bu gün? Bu belə bir fakt baş verib bu gün. Belə başa düşmək Xəzər xanım da tanış deyil onunla. Amma Elmir bəy, yəni belə çıxır ki, yəni o adam bir müğənni durub dururkən müsahibə verir arxasında. Yəni bu adam nəyin narahatçılığını yaşayır? Birdən öz-özünə niyə narahat olur? Mən Musa müəllimi bir faktı da deyim. Yəni şahid olduğum bir faktı. Dərsliklərdən birində Məmməd Əmin Rəsulzadə ilə çox kiçik epizodik bir hekayə salınıb bu uşaq aşağı sinif dərsliklərinin birinə və onu sonra sonraki mərhələdə bu çıxarılıb oradan. Yaxud bu gün baş verənin özü. Yəni Rəsulzadəyə qarşı elə amma Elmir bəy, niyə dəyişib? Əgər mövqe dəyişik, nə lazımdır? Nəyinə lazımdır? Mövqe dəyişikliyi. Hökumətin nəyinə lazımdır Rəsulzadə ilə bağlı indi sərəncam vermək? Mövqe dəyişikliyi, bilmirəm, yəni doğrudan mı mövqe dəyişikliyi? Çünki mən əvvəlki nümunələrdən çıxış etdim. Amma sadəcə olaraq, əvvəlki nümunələr əsasında da onu dedim ki, yəni bu cür sərəncamlar olub. Məsələn, 98-ci il sərəncamı yaralı saldı ki, Məmməd Əmin Rəsulzadə sistemi şəkildə araşdırılıb. Bu nə cür sistemli araşdırma şəklidir ki, bayaq Nəsiman Yaqubunu bilinlədiniz. Nəsiman bəy deyir ki, Rəsulzadə adına olan təşkilatı qeydə ala bilmir. Kitablar üçün sponsor axtarırıq. Şirməmməd Hüseynovun özü dünən indi o görüşdə başqa cür danışmasan, Şirməmməd Hüseynovun özünün bir müsahibəsini xatırlayıram. Kitabları hansı şəkildə çıxartdığı haqqında danışırdı. Yəni, bu necə sistemli şəkildə bir sərəncan olan, əsasında olan sistemli araşdırma olub ki, müəllif kitabı qanararsız yazıb. Kitab çap elətdirmək üçün küçələrə düşüb. Yəni, bilirsiniz, məqəllər yenə, Nəsiman Yaqubun Rəsulzadə haqqında bundan sonra sanki bu sərəncam olmasa yazmayacaqdı mı? Yaxud bir başqası bu fədakarlıq olan alimlər, tədqiqatçılar, bu sərəncam yox idi, araşdırmırdılar mı, yazmırdılar mı, tapmırdı. Yəni, məsələ bunda deyil, mən demək istədiyim budur. Məsələ ondadır ki, verilən sərəncamın özündə Rəsulzadənin statusu aydın deyil. Yazılıb ki, sərəncamda Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən biri. Yəni, Rəsulzadənin statusu aydın deyil. Rəsulzadə banilərdən sadəcə biridir. Yəni, eyni məntiqlə Atatürk'ü Türkiyə Cümhuriyyətinin banilərindən biri adlandırmaq olar. Çünki niyə Atatürk'ün yanında paşalar vardı, sərkərdələr vardı, onunla bərabər döyüşənlər vardı, İsmət İnönü vardı, o vardı, bu vardı. Yəni, eyni məntiqlə, niyə Atatürk bani deyil? Çünki Atatürk'ün yanında da flankəs vardı deyib, Atatürk'ü də banilərdən biri adlandırmaq olar. Sərəncamın özündə Rəsulzadənin statusu aydın deyil. Sərəncamın özündə Rəsulzadə bani kimi tanınmır. Amma Elmir bəy, yenə də mən məsələnin siyasi tərəfinə qayıtmaq istəyirəm. Sizcə nəyinə lazımdır? Deyək ki, bugün bu mesajı vermək Azərbaycan prezidentinin nəyinə lazımdır? Bir il əvvəl bunun tamamilə... Mənə elə gəlir ki, burada son prezident seçkisinin rolu vardı. Xüsusən 3-cü müddətdə prezidentlik məsələsinin rolu vardı. Yəni, çünki bu Azərbaycanın özündə müəyyən insanlar tərəfindən, aktiv kəsim tərəfindən və ümumiyyətlə demokratiya, özgürlüklər bu sayda anlaşı olan insanlar tərəfindən 3-cü prezidentlik demokratik bir addım olaraq qəbul edilmir. Cümhuriyyət respublikatçılıq ideyalarına uyğun bir addım kimi qəbul edilmir. Mən daha çox bu düşüncəni bir qədər dəyişdirmək üçün, yəni Azərbaycan cümhuriyyətçilikdən uzaqlaşır, respublikatçılıqdan uzaqlaşır, Azərbaycanda respublikatçılıq kağız üzərində qalır düşüncəsinin belə deyək məyən qədər dağıtmaq üçün xalq cümhuriyyətinə bir mesaj vermək və Azərbaycanın əslində cümhuriyyətçiliklə, respublikatçılıqdan qopmadığını və xalq cümhuriyyətinlə, Rəsulzadə ilə bağlarını yenidən belə deyək, qurduğunu nümayiş edir. Əslində xalq cümhuriyyətinin, bilirsiniz,
bu yıl yubileydi de Kaktum, onunla bağlı da sarancam vardı. Yani siz Kaktum ne gördünüz? Kaktum Cumhuriyeti'nin bu iki yubileyi olmalıydı. Sarancam da vardı. Yani bunun üzerinde ne gördünüz? Ne gördük? Yani hususi olarak Kaktum Cumhuriyeti'ne bağlı Türkiye'de Cumhuriyet'in nece kayıt olunduğunu görürsünüz. Biz de görürüz. Yani hususi bir şey olmadı. Aynı şekilde de ben ona göre diyorum ki Resul Zaden'in bağlı diyor. Ama sebebin daha çok bundan bağlı olabileceğin yeri gelmişken dünen gün ərzində mən son bir neçə ildə Azərbaycan rəsmiləri tərəfindən Amerika Birləşmiş Ştatlarının rəsmilərinə verilən hədiyələrin siyahısına baxırdım və bilirsiniz, Birləşmiş Ştatlarda qaydaya görə bu hədiyələr hamısı Federal Rezerv sisteminə təhvil verilir və o hədiyələrin siyahısında külü vardı. Deməli, Heydər Əliyev üzərində Heydər Əliyev yazılmış plaklar vardı. Çay və qəhvə servisləri vardı, xəncərlər vardı. Heydər Əliyev haqqında tom-tom kitablar vardı, amma nə Cumhuriyyət, nə Rəsulzadə ilə bağlı bircə əşya da yox idi. Və bu da maraqlı hallardan, maraqlı faktlardan biridir. Yəni, Nəsiman bəy, efirdədirsə, Nəsiman bəydən efirdə bir məsələn, soruşma olar. Nəsiman bəy, çünki səhv eləmirsə, ən azı iki dənə belə sərəncam görüb. Yəni, iki sərəncam müəllifi Azərbaycanda da Rəsulzadə irsinin ən davamlı araşdırıcılarından biri kimi, iki sərəncamın əsasında və Xalq Cümhuriyyətindən bağlı da yubiley verilmiş sərəncamlardan çıxış eləsin, aydınlaşdırsın, məsələn, bu 10 elmi fəaliyyətində ona nə qədər kömək olub, dəstək olub. Zaten onu deyirdi Nəsiman bəy, Nəsiman bəy, bunu demirdiniz mi? Dediyiniz bu deyildi mi? Nəsiman bəyə itirmişik deyəsən telefon qəddində. Və bir neçə məsələyə aydınlaşdırdım. Bilirsiniz, biz müzakirələrdə heç bir zaman təməl prinsiplərdən uzaqlaşmamalıyıq. Burada təməl prinsip nədir? Nədir? Məhəmməd Əmin Rəsulzadənin 130 illiyi ilə bağlı verilən sərəncam müsbətdir mi, müsbət deyil mi? Heç şübhəsiz müsbətdir. Burada başqa art niyyətlər axtarmaq doğru deyil. Bunu hakimiyyətin, mən bir tərəf bir şəxsəm, heç bir siyasi təşkilatın üzvü deyiləm. Siz mi bir tərəfsiniz Musa bəy? Siz İlham Əliyevin rəsmən vəkili olmuşsunuz seçkilərdə. Yəni bir tərəf adam vəkili ola bilməz? Məncə yox. Amma mən hesab eləyirəm ki, bir tərəf adam vəkil ola bilər, amma Azərbaycan vətəndaşı öz ölkəsinin maraqlarını başqasına satmamalıdır. Bilirsiniz, yəni biri o birisinə necə əlaqəlidir onu anlamadım, məntiqə əlaqəni başa düşmədim, amma yenə də. Diqqətlə bax, söhbət nədən gedir? Məhəmməd Əmin Rəsulzadə görkəmli ictimai siyasi xadimdir. Bu bizim cümhuriyyət qurucularımızdan biridir. Azərbaycan dövləti cümhuriyyətin varisidir və biz öz dəyərlərimizə sahib çıxmalıyıq. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan xalqı üçün dəyərə çevrilmiş bir şəxsiyyətdir. Onun yubileyinin qeyd edilməsi ilə bağlı verilən sərəncamda hər hansı bir niyyətlər axtarılması nə dərəcədə düzgündür? Bu yanlış bir şeydir. Elnur müəllimin, mən yazılarını oxuyuram, onun qələminə həmişə hörmətlə yanaşıram, bəzən hətta nə istəyir, yazır, yenə də mən fikirləşirəm ki, Azərbaycanda mətbuat azaddır, kim nə istəsə yaza bilər, deyə bilər. Amma axı sərəncamda konkret şəkildə yazılıb, Milli Şuranın sədri, Cumhuriyyətin qurucularından biri, gerçəkdən Cumhuriyyəti qurucuları var idi. Qurucuları var idi. Axı, Elmir müəllim, bu sənədlərə biz baxsaq, özdə söhbət 3-cü, 4-cü dərəcəli mənbələrdən getmir. Ən möhtəbər mənbələrdən. Musa bəy, hərəkatın lideri kim idi? Lider statusunda olan adam kim idi? Siz tamamilə ona görə görürsünüz, nə gözəl yazdı Milli Şuranın sədri. Hərəkatın biz onun vəzifəsidir. Vəzifəsidir. Biz ETB haqqında məsələn, Azərbaycan xalq cəbhəsinin sədri yazmaqla kifayətlənə bilərik mi ETB haqqında yazanda? Mən sizin sözünü kəsmədim. Qoy fikrimi davam edeyim. Əgər davam eləmək istəyirsiniz? Yox, buyurun. Söhbət nədən gedir? Əslində o sərəncam tam konkret və aydındır. Məhəmməd Əmin Rəsulzadənin Milli Şura sədri olması, Cumhuriyyət qurucularından biri olması, fikir verin, qədim dövlətçiliyi ənənələrimizə əsaslanaraq
müstəqil dövlət qurulmasında müstəsna xidmətləri, siyasi publisistikasının ədəbi ictimai, ictimai siyasi həyatımızda oynadığı rol, görkəmli ictimai siyasi xadim kimi təqdim edilir. Və sadəcə gözəl perspektivində atılır, o nədən ibarətdir? Konkret təşkilatlara göstəriş, tapşırıq verilir, Nazirlər Kabinetindən tapşırıq verilir ki, jubileyin kesilməsi ilə bağlı tədbirlər planını işləyib hazırlasınlar. Bu simpozyumlar ola bilər, seminarlar keçirilə bilər, beynəlxalq konferanslar ola bilər, Rəsulzadə İrsinin araşdırılması üçün müəyyən digər təşəbbüslərə dövlət dəstəyi ola bilər, harasa yenidən onun adının verilməsi ola bilər. Ona görə mən çox istərdim ki, bir zamanlar bizim çox həsrətlə dinlədiyimiz Azadlıq Radio Stansiyası bəzən bu məsələləri yersiz siyasiləşdirməsin, olduğu kimi baxsın. Məhəmməd Əmin Rəsulzadə bizim tariximizdir, özdə Cumhuriyyət dövrü bizim şərəfli bir tariximizdir. O təkcə tariximiz deyil, həm də bu günümüzdür. Bəli, və biz onu yersiz gətirib siyasiləşdirməməliyik. Axı, hər bir millət fəxr eləməlidir ki, onun babaları Müsəlman Şərqində işləfə... Müsəlman, necə sələyirsiniz? Bir müğənni əgər Rəsulzadənin heykəlinin altında oturmasını, oturan şəkilini saytdan yığışdırırsa, bu cüc azaracaq reallığında. Mən sözümü bitirmədim. Üzr istəyirəm, mən əlbəttə ki sizin söhbətinizə qulaq asmaq çox maraqlıdır, amma nəzərinizə çatdırmaq istəyirəm ki, cəmi 3 dəqiqə qalıb verilişin sonuna və mən dinləyicilərin haqqına girmişik, dinləyicilərin rəylərini oxumamışıq bugün. Dinləyicilərimiz yazırlar, xalq hərəkatı vaxtı və sonralar da bayrağı əlimizdən alıb yerə atırdılar. İndi isə həmin bayraq üçün yüksək dirək tikmək uğrunda mübarizə gedir. 20 ildən sonra da qalan şeyləri edərlər. Deyəsən, Musa Qasımlı da ürəkli danışmağa qorxur yazır dinləyici, imza qoymayıb bu arada həmin dinləyici. Başqa bir dinləyici yazır ki, bunların rəhmətlik Rəsulzadə olmağına hələ əsrlər gərəkdir. O zamanki dövr hara, indiki dövr hara. O zamanlar Azərbaycanı sid qürəkdən sevirdilər, yazır dinləyici. Rəsulzadə yazır, Rəsulzadə tarixi şəxsiyyətdir, onu tarixdən silmək mümkün deyil. Ölkə başçısının onun 130 illiyi ilə bağlı verdiyi sərəncamını alqışlamaq lazımdır, yazır Zahid Qafqazlı Bərdədən. Başqa bir dinləyici Rafiq Neftçaladan yazır ki, mənə çatmayan odur ki, legitim olmayan prezidentin verdiyi sərəncam sadəcə körün gözünə kül üfürmək kimi bir şeydir. Yaxşı deyiblər, utanmasam oynamağa nə var? Rafiq Neftçaladan yazır bunu. Mahmet Yap imzalı dinləyici yazır, mühtərəm prezident İlham Əliyevin Rəsulzadəyə onun qaldırdığı üç rəngli bayrağa olan münasibəti atası ulu Öndər Heydər Əliyevdən irsən qalıb. İlk dəfə Naxçıvanda bayrağı dəyişmək vasitəsilə pulun üzərindən onun şəklini götürmək də məqsədə uyğun idi. Çünki pulun dəyəri aşağı düşmüşdü. Mahmet Yap imzalı dinləyici yazır. Başqa bir dinləyici yazır ki, bu sərəncam sadəcə Avropanın gözünə girməkdir, xalqı ələ almaqdır. Rəsulzadə gözlərini yumanda Azərbaycan, Azərbaycan demişdi. O vaxt ki, əsl bayrağı ucaldaq yazır dinləyici. Oxucu imzalı dinləyici yazır. Elnur bəy əvvəllər reyting qəzetində kəskin yazılar yazardı, daha yazmır. Niyə? Yazır oxucu imzalı dinləyici. Yəqin Azadlıq qəzetində yazır ona görə. Və başqa bir dinləyici yazır. 1988-ci ildə ilk dəfə SSR dağılandan sonra AXCP tərəfindən Cumhuriyyət quruldu. 93-dən sonra hər şey saymazlıq, hörmətsizlik və məhv oldu. Barışmırlar. Heyf yazır dinləyici. Bu... Bizdə bir dəfə Rəsulzadəyə düzgün münasibət bildirilib 92-ci il 7 iyunda. Xalq bircə il kişi kimi yaşayıb yazır dinləyici. Başqa bir dinləyici yazır ki, bugün ANS-in yaranmasının da 22-ci il dönümüdür, mübarək belə yazır dinləyici. Başqa bir dinləyici yazır, bunlar nə danışırlar? Bunların ağzından qan iyi gəlir. Azərbaycanın qurucusu Rəsulzadədirsə, bəs Heydər Əliyev quran dövlət hansıdır? Hardan yarandı bu sevgi? Nə isə buradan fırıldaq iyi gəlir, yaşar imzalı dinləyici yazır bunu. Bizdən başqa hər yerdə Məhəmməd Əmin Rəsulzadəni sevirlər yazır belə yazır dinləyici və təəssüf ki, dinləyicilərin bütün rəylərini oxuya bilmirik və təəssüf ki, qonaqlarımız da ürəklərində olan sözlərin hamısını deyə bilmədilər. Biz verilişimizin vaxtı
başa çatır. Təşəkkür edirik Elnur bəy sizə də, Musa Qasımlıya da və bizdən daha əvvəl ayrılan Nəsiman Yaqublıya da. Təşəkkürlər. Sağ olun. İşdən sonra dinləmək məsləhətdir.